Salam izləyicilər, bu video dəstə CorelDRAW proqramında Welcome Screen, yəni salamlama pəncərəsi haqqında danışacağım. CorelDRAW proqramını yüklədikdən və ya işə saldıqdan sonra ilkin olaraq Welcome Screen, yəni salamlama pəncərəsi açılır və bu pəncərənin sol tərəfində yerləşən bir neçə bölmələrdən ibarətdir. Salamlama pəncərəsində süsməyə görə aktiv olan bölmə Get Started bölməsidir. Burada bir neçə əmr mövcuddur. Bunlardan birincisi New Document əmridir. Bu əmr vasitəsilə yeni boş sənəd yarada bilərik. Belə ki, bu əmrin üzərində mouse sol düyməsini bir daha vursaq, yeni sənədin yaradılması ilə bağlı pəncərə açılır və buradakı parametrləri seçərək OK düyməsini vura bilərsiniz. Daha sonra aşağıda New Document əmrinin aşağısında bu proqram tərəfindən işlənilmiş bəzi nümunələr, yəni təsvir nümunələri var. Yəni buradan üçbucaq üzərində mouse sol düyməsini vuraraq bunları gizlədib göstərə də bilərəm. Burada aşağıda növbəti əmr Open Document əmridir. Open Document əmri vasitəsilə kompüterin yaddaşında bu proqramla yaradılmış mövcud faylları açma mümkündür. Belə ki, bu əmr üzərində mouse sol düyməsini icra edirsiniz və daha sonra əgər bu proqram tərəfindən işlənmiş faylınız varsa, o faylı seçib daha sonra Open düyməsi ilə açırsınız. Buradan qeyd edək ki, şəkil formatlı faylları proqrama daxil etmək mümkün deyildir. Yəni bunun üçün başqa metoddan istifadə olunur. Növbəti video dərslərdə məlumat verəcəm. Yəni burada yalnız Open Document əmri vasitəsilə yalnız CorelDRAW proqramında yaradılmış sənədlər, yəni CDR formatında, yəni genişlənməsində olan faylları aça bilərsiniz. New From Template əmri vasitəsilə isə CorelDRAW proqramında olan şablonlardan istifadə edərək yeni bir sənəd yarada bilərsiniz. Növbəti bölmə Workspace bölməsidir. Burada proqramın işçi sahəsini tənzimləmək üçün istifadə edilir. Belə ki, proqramın istifadə metodları üçün hazırlanmış, hazır tənzimlənmiş parametrlər mövcuddur. Yəni Light, Default, Touch, Illustrations, Page Layout, Adobe Illustrator, yəni bunlardan birini seçsəniz, yəni CorelDRAW proqramında olan menü, panellər və s. yəni bir qədər dizaynı dəyişəcək. Yəni istifadə sahəsi biraz fərqli formada olacaq. Yəni bu istifadəçinin zövqündən asılı olan bir məsələdir. Bu barədə növbəti video dərslərdə də geniş məlumat verəcəyik. Növbəti bölmə What's New bölməsidir. Bu bölmədən CorelDRAW proqramının yenilikləri haqqında məlumat almaq mümkündür. Learning bölməsi proqramla işləmək üçün müxtəlif öyrədici materiallar açılan bölmədir. Getmo bölməsi isə istifadəçilər üçün əlavə resurslar, yəni şriflər, şablonlar, fırsalar, pluginlər və s. təqdim edən bir mərkəzdir. Bu bölmə həm ödənişsiz, həm də ödənişli məzmunları özündə ehtiva edir. Yəni qısaca biz bu video dəstə salamlama pəncərəsi haqqında danışdıq. Videonu bəyəndinizsə like etməyi və bu cür videoların davamı üçün kanala abunə olmayı unutmayın. Dostlarınızla da paylaşın ki, onlar da bizim video dərslərdən faydalana bilsinlər. Hələlik sağ olun.